Salam, idman xəbərləri ilə tanış olun. Mükafat fondu 40 milyon Avstraliya dolları təşkil edən tenis turnirində mərhələ adlamış raketka ustaları arasında Xoruzlar diyarının təmsilçisi Qael Monfils də var. Fransalı raketka ustası karyerasında ikinci dəfə ilk iki setdə məğlub olduğu görüşdən qalib ayrılmağı bacarıb. Lukas Puye həm vətəninə, həm set, həm də fint yarışmasında məğlub olub. Şov baxımlı çıxışları ilə tanınan Fransız böyük dəbilqə yarışmasında ənənəsinə sadiq qalıb. Melbourne arenasına toplaşmış tenis azarkeşləri Monfils'in çıxışını alqışlarla qarşılayıblar.